Ya Ali, ya Azim, ya Gafur, ya Rahim. Ya Ali, ya Azim, ya Gafur, ya Rahim. Hamınızı təbrik edirəm böyük bayram münasibətilə. Allah Teala inşallah Ramazanın feyzini, bərəkətini, rəhmətini hamımıza nəsib eləsin inşallah. Bu ayda oruç tutmağı, Quran tilavət eləməyi, Allahın əmrlərini yerinə yetirməyi bizim hamımıza nəsib eləsin inşallah. Biz qərarı almışdıq ki, bu ayda Quran-ı Kərimin təfsirini deyərik. İnşallah Hucurat Suresinin təfsirini deyərik. Hucurat Suresi həm də əxlaqi surə kimi qiymətləndirilir. Çünki bu surədə əxlaqi qanunlar, ədəb qayda qanunları və həmçinin müsəlmanların arasında birliyi, vəhdəti yaratmağın yollarını bu surə bizə öyrədir. Peyğəmbərlə, Allahla necə rəftar eləməliyik, necə ədəb göstərməliyik Allah və Peyğəmbər qarşısında bu surədə hamısını İnşallah biz bilərik. Allahın izni ilə surəyə başlayırıq. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu la tuqaddimu bayna yadayillahi wa rasulihi wattaqullaha innallaha samiun alim. Əvvəlcə mən bu surə haqqında bir hədis nəql eləyim. Hədis Həzrəti Peyğəmbərdən nəql olunmuş hədisdir. Buyurur ki, kim Hucurat surəsini oxuyarsa, qiraət eləyərsə, Allah Taala həm itaət edənlərin, həm də günah edənlərin sayı qədər savab verəcək. Həm itaət Allah Taalaya dünyada nə qədər itaət olunur. Kimlər itaat eləyirlər və kimlər də günah eləyir. Onların sayı qədər 10 dəfə çox Allah savab yazar. Bu, Həzrəti Peyğəmbərdən nəql olunmuş hədisdir. İmam Sadiq əleyhissalam da buyurur ki, kim Hucurat surəsini gecədə ya gündüzdə oxuyarsa, Həzrəti Peyğəmbərin zəvvarından hesab olunar. Təbii ki, nə üçün birinci hədis buyurur ki, həm itaat edənlərin sayı qədər, həm də günah edənlərin sayı qədər savab yazılır? Çünki bu surədə Allaha itaətdən, həmçinin kimlər ki, asi olurlar, üsyan eləyirlər, onlardan söhbət gedir. Mənası budur ki, əgər sən o itaat edənlərin itaət yolu ilə getsən, və həmçinin üsyan edənlərin, asi günah eləyənlərin günahlarına baxsan, öyrənsən və onlardan çəkinsən, Allah Taala onların sayı qədər sənə savab yazacaqdır. Və nə üçün Peyğəmbərin zəvvarından olacaqsan? Çünki burada Peyğəmbərlə necə davranılmalı, necə onunla rəftar edilməli, onun müqabilində necə ədəb göstərməlisən, o, bu surədə öz əksini tapıb və tilavətdən də məqsəd ədəb qayda qanunlarına riayət eləməkdir. Ümumiyyətlə, tilavət əməlin müqəddiməsidir. İnsan tilavət eləyir ki, əməl eləsin. Hamısı bu hədislər, bu savablar şərtlənib əməl ilə. Tilavət elədin, əməl eləmədin, o savablar sənə verilməyəcək. Amma tilavət eləsən, amma əməl də etsən, o savablar sənə veriləcəkdir. Keçək surənin özünə. Bismillahirrahmanirrahim. Ey iman gətirənlər, ey möminlər, Allah və Rəsulundan qabağa keçməyin, önə keçməyin. Təqvalı olun, Allahdan qorxun, həqiqətən Allah eşidən və biləndir. Ey möminlər, ey iman gətirənlər, səsinizi Peyğəmbərin səsindən uca qaldırmayın və onu hayku ilə çağırmayın, bir-birinizi çağırdığınız kimi. O cür çağırmayın.
ki eğer böyle eləsəniz sizin bütün əməlləriniz məhv olacaq və siz bilməzsiniz. Həqiqətən o şəxslər ki Peyğəmbərin yanında, Resulullahın yanında öz səslərini alçaldırlar, onların qəlblərini Allah Teala təqva üçün hazırlayıb və ixlaslı qərar vermişdir. Onlar üçün məğfirət vardır, bağışlanma vardır və böyük əcr vardır. O şəxslər ki səni hücrələrin arxasından, otaqların arxasından çağırırlar, onların əksəriyyəti başa düşmür, ağılları yoxdur, nadandır. Əgər onlar səbr eləsəydilər, ta ki sən öz otağından çıxıb onların yanına gəlsəydin, onlar üçün daha xeyirli olardı və Allah bağışlayandır, rəhimdir. 5 dənə ayə bu surədə bir mövzunu əhatə edir. O da Həzrəti Peyğəmbərin, Allahın və Həzrəti Peyğəmbərin qarşısında necə rəftar olunmalı, necə ədəb göstərilməli. Ayənin şəni nüzulunu əgər biz nəzərə alsaq, başa düşərik ki, söhbət nədən gedir? Hücrələrin arxasından çağırmaq, otaqların arxasından çağırmaq nə deməkdir? Bilirsiniz ki, Həzrəti Peyğəmbərimizin evləri məscidə bitişi idi. Otaqları məscidə bitişi idi. Və Həzrəti Peyğəmbərin qapısı məscidə açılırdı. Və kim Peyğəmbərin yanına gəlirdisə, elə məscidə daxil olurdu. Sonra onun qapısını döyürdü və Peyğəmbər də məscidə gəlirdi. Şəni nüzulu, surənin şəni nüzulu nazil olma səbəblərindən alimlər öz kitablarında qeyd ediblər ki, Bəni Təmim qəbiləsindən bir qrupu gəldi məscidə və istəyirdi ki, öz qəbilənin o yaxşılıqlarını Peyğəmbərə, müsəlmanlara çatdırsınlar. Hələ müsəlman olmamışdılar. Tarix bu cür yazır. Bəni Təmim qəbiləsi gəldi, başladı Həzrəti Peyğəmbəri öz adı ilə çağırmağa. Ya Muhammed, ya Muhammed, uxruc iləyinə. Peyğəmbərə salavat zikr edərik. Adla çağırdılar ki, bəs bizim yanımıza gəl, otaqdan çıx, bizim yanımıza gəl. Məscidin içində Peyğəmbəri bu cür səslədilər. Çox da hayku ilə gəlmişdilər. Həzrəti Peyğəmbər çıxdı və dedi ki, nə üçün gəlmişsiniz? Dedi, istəyirik ki, öz qəbiləmizin o yaxşılıqlarını eşidəsən. Dedi, eşidirəm sizi. Onların xətibi, onların söz deyəni başladı qəbilənin fəzilətlərindən, yaxşılıqlarından danışdı. Sonra Həzrəti Peyğəmbər öz xətibinə dedi, Sabit ibn Qeys. Peyğəmbərin xətibi idi, Ənsardan idi və həmişə Peyğəmbər ondan lazımı gəldikdə müraciət edirdi ki, o söhbət eləsin. Çox da gözəl səsi var idi, Sabit ibn Qeys. Durdu ayağa, çox gözəl, bəlağətli bir nitq söylədi. Və Həzrəti Peyğəmbər həm mühacirləri, həm Ənsarı, Mədinə cəmaatını təriflədi. Allahı, onun Peyğəmbərini, kitabını təriflədi. Sonra onların şairi durdu. Şair də söz deməyə başladı. Şeirlər dedi öz qəbilənin fəzilətləri barəsində. Peyğəmbər bu səfər Həssan ibn Sabitə, Peyğəmbərin şairi idi Həssan ibn Sabit, dedi onların cavabını ver. Həssan ibn Sabit də durdu, çox gözəl şeirlər deməklə onların cavabını verdi. Onlar mat-məhtəl qaldılar bu səhnəyə. Onlardan biri, o qəbilə başçısı durdu ayağa, dedi ki, onların xətibi bizim xətibimizdən yaxşı danışdı. Və şairi də şairimizdən yaxşı şeir dedi. Səsləri də gözəl idi, bizdən yaxşı idi. Bu səhnənin təsiri altına düşdülər hamısı və Peyğəmbər də bu yaranmış vəziyyətdən istifadə elədi, onlara çox gözəl və bahalı hədiyyələr verdi. Hicrətin 9-cu ili idi. Peyğəmbər artıq hər yeri fəth eləmişdi. Müsəlmanlar yavaş-yavaş varlanırdılar və qəbilələr dəstə-dəstə gəlib Peyğəmbərlə əhd bağlayırdılar ya İslamı qəbul edirdilər. Həmən illər idi. Bunlar da gəlmişdi bu cür.
Peygamber hediye verəndə bunların qəlbləri yumuşaldı və orada İslamı qəbullədilər. Bu bir şəhnin üzuldu ki, surə barəsində qeyd ediliblər. Amma digər şəhnin üzullar da qeyd olunub, bunu Əhl-i Sünnə təfsirlərində Qurtubi öz təfsirində qeyd edir ki, bəs bir nəfər Hz. Peyğəmbər Xeybər müharibəsinə gedəndə hicrətin 6-cı ilində, 7-ci ilində Xeybər müharibəsinə gedəndə öz yerində birini seçirdi ki, Ömər Peyğəmbərə müraciət edib dedi ki, öz yerində filan kəsi seç. Elə bil təklif elədi, Peyğəmbərin sözünün qarşısına söz gətirdi. Peyğəmbərin təklifinin qarşısına bir təklif gətirdi. Ona görə ayə nazil oldu ki, bəs Peyğəmbərdən qabağa keçməyin və səsinizi də ondan, onun səsindən ucaltmayın, əməlləriniz batil olacaq. Bunu sünni alimi Qurtubi öz təfsirində nəql edir. Digər hədisdə qeyd olunur ki, bəzən deyir, müsəlmanlar, bir qrup müsəlman var idi ki, onlar tələsirdilər. Tələsirdilər ki, deyir, məsələn, təklif irəli sürürdülər ki, məsələn, kaş gərək Allah bu barədə bir ayə nazil eləyəydi, bu cür əmr endirəydi. Təklif verirdilər Peyğəmbərə, bu ayə nazil oldu ki, Allah və Peyğəmbərindən qabağa düşməyin. Hansı zamanda nazil olacağı, hansı şəraitdə nazil olacağını Allah və Rəsulu sizdən daha yaxşı bilir. Tələsməyin, qabağa keçməyin, önə getməyin. Kaş gərə bu surə nazil olaydı, kaş gərə bu ayə nazil olaydı, belə şey deməyin. Allah bilir, haçan və harda nazil edəcək. Bir şəhnin uzul da budur, amma görsən ki, bunların hamısının cəm eləmək, hamısını qəbulləmək olar. Amma əsas təfsir ki, qeyd eləyiblər, bundan ibarətdir ki, həm ayələrin siyahı ilə də düz gəlir, ayələrin gedişatı ilə də düz gəlir. Bəni Təmim qəbiləsi gələndə bu hadisələr baş verdi, xətiblər söz dedilər, şairlər şeir dedilər və Peyğəmbər onları hədiyə verdi, onlar da İslamı qəbul elədilər. İndi iş qaldı qəbilənin başçısını seçməyə. Bir şəhnin üzul da budur və əsas şəhnin üzul bundan ibarətdir. İndi bunların qəbiləsi üçün başçı seçilməli və Peyğəmbərin nümayəndəsi olmalıdır bu qəbilənin içərisində. Burada Əbu Bəkir durdu ayağa, dedi ki, bir nəfərin adını dedi, Qaqa adında bir şəxs, o olsun Peyğəmbərin nümayəndəsi. Ömər dedi ki, yox, Əqra olsun. Digər bir şəxsi təklif elədi. Əbu Bəkir qayıdıb Ömərə dedi ki, sən mənə qarşı çıxırsan, müxalifətçilik eləyirsən məndən. Ömər dedi ki, yox, mənim o fikrim yoxdur. Və bunların sözü düz gəlmədi və bunların səsi yavaş-yavaş ucalmağa başladı. Peyğəmbərin hüzurunda, Peyğəmbərin qarşısında. Səsi ucalmağa başlayanda Allah Taala bu surəni nazil elədi. Bunu da təfsiri Qurtubi cild 9 bu ayənin təfsirində qeyd eləyiblər ki, Əhl-i Sünnə alimidir. Və əsas məqsəd, əsas hədəf nədən ibarətdir? Əsas hədəf bundan ibarətdir ki, heç kəs Peyğəmbərin qarşısında ədəbsizlik eləməməlidir. Allahın qarşısında ədəbsizlik eləməməlidir. Və bu o qədər böyük günahdır ki, hətta əməlləri puç eləyir, məhv eləyir. Buyurur ki, öz səsinizi Peyğəmbərin səsindən uca qaldırmayın. Əməlləriniz batil olacaq, məhv olacaq. Yəni, əldə etdiyiniz o savablar, nə qədər cihad etmişsiniz, Allah yolunda vuruşmuşsunuz, Allah yolunda öz malınızı paylamışsınız, Allah yolunda hicrət eləmişsiniz, o çətinliklərin hamısına dözmüşsünüz, amma bir tərəfdən gəlib bilə-bilə Peyğəmbərin qarşısında ədəbsizlik eləsən, əməllər batil olacaq. Buna uyğun digər Bəqərə surəsində, digər surələrdə də ayələr var ki, yaxşı əməllər pis əməlləri aradan aparar, eyni ilə pis əməllər də yaxşı əməlləri aradan aparar. Qur'an-ı Kerim məgər buyurmur ki, əgər siz Allahın qadağa etdiyi o böyük günahlardan çəkinsəniz, Allah kiçik günahları bağışlayacaq. Sizin
bu səbrinizə xatir, bu əməllərinizə xatir Allah kiçik günahlarda bağışlayır. İnşallah bunu mən burada tamamlayıram. Allahın izni ilə gələn günlərimizdə İslam tarixindən nümunələr gətirərik ki, kimlər Peyğəmbərin ədəbinə, Allahın ədəbini riayət ediblər, ədəbli olublar və kimlər ədəbsizlik ediblər. İnşallah tarixdən o nümunələri gətirərik ki, qoyub bəhsimiz şirin olsun inşallah. Peyğəmbər və əhl-i beytinə salavat zikr edək. Ramazan ayında Qur'anın təfsirindən, onun oxuyub anlamaqdan daha üstün əməl ola bilməz. Ona görə mən təfsiri seçdim ki, sizlər bəhrələnəsiniz. Ya Allah.